Paşinyana cinayət işi açıldı, həbslər olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan və digər yüksək rütbəli məmurlar barədə cinayət işi açılıb. Publicaz xəbər verir ki, bu barədə Aysor Erməni nəşri məlumat yayıb. Xüsusi istintaq xidməti Nikol Paşinyan və bir qrup yüksək rütbəli məmura qarşı cinayət işi açmasını Birləşmiş Ermənistan partiyasının sədri Artur Kazinyan Facebook səhifəsində bildirib. O həbslərin gözlənildiyini qeyd edib. Bu gün saat 16:00-da cinayət işinin təfərrüatlarını efirdə təqdim edəcəyəm. Artur Kazinyan yazdı.